Əziz izləyicilər, hər kəs kanalda xoş gəldi. Bu gün mən holland pendiri hazırlayacam. Bunun üçün 1 litr südə 1 kq tvaroq, yəni kəsmik əlavə edəcəm. Burada gördünüz kimi qazın üzərinə qazan yerləşdirmişəm. 1 litr südü əlavə edirəm. Tam qaynayıb, yəni qaynayacaqdı, isti olacaq süd. Süd qaynaqdan sonra da ə, mən bura gördünüz kimi tvaroqu, yəni şoru əlavə edirəm. Tam şor çörüməlidir. Burada gördünüz kimi tamamilə hamsını qazan içərinə əlavə edirəm. Süt tamamilə qaynar olmalıdır. Artıq gördünüz kimi tamamilə şoru əlavə elədim və qarışdıracağam, azacaq. Yəni sonra daha sonra qarışdırmırsınız, tamamilə buraxırsınız özü ə, şor çörüməlidir. Artıq gördünüz kimi şorta məmə ilə çürüyübdü. Baxın, bu cürn olmalıdır. Yumru yumru tamâm çürüməlidir südün içərisində. Və mən artıq sobanın altına keçirəcəm. Və burada gördünüz kimi mən bir ələyim var. Ələkdən soro süzəcəm. Tamâm ilə südü ayranı, yəni ayrılmalıdır. Tamâm ilə sorun özü qalmalıdır quru bir şəkildə. Məkanarda gördünüz kimi mən bir çay qaşığı su, karbonat, yəni çaylı soda və bir çay qaşığı duz, 100 qram kərə yağı saxlamışam. Və burada gördüyünüz kimi qaşıqla, köməyi ilə, taxta qaşın köməyi ilə suyunu süzürəm. Suyun tam süzüldükdən sonra bir tavanın içərisinə yerləşdirəcəm sonra. Baxın bu cür nə təmiz suyu ayırır, ayrılmalıdır. Görürsünüz? Və mən artıq tavanın içərisinə yerləşdirdim. Və bura bir çay qaşığı duz bir çay qaşığı karbonatı əlavə elədim və kənarda ayırdığım yağı əlavə elədim. Davamlı qarışdırıram. Daha sonra isə soban üzərinə, daha sonra yenidən yerləşdirirəm. Necə köpürüb qabardığını siz özünüz görürsünüz. Baxın bu cür nə olmalıdır. Çox az bir xodda durmadan qarışdırmaq lazımdır. Dəyərlilə izləyicilər, mənim tavam balaca gəldiyi üçün tavanı dəyişdim. Burda görürsünüz, tamamilə matlaşıbdır. Bax bu cürünə bərkiməlidir. Və ə, baxın, bu cürünə bərkidikdən sonra əlinizlə də onu yoxlaya bilərsiniz. Görürsünüz necə resin kimi alınır. Bu deməkdir ki, artıq hazırdır və mən sobanın altını keçirirəm. Və mənim burada belə bir qabım var. Sadəcə yağlamam, mən heç bir şey eləməmişəm, tərkibində yağ olduğu üçün. Yəni buraya yerləşdirirəm. Gördüyünüz kimi, daha sonra formasını verərək ə, bir az stolmasını gözləyəcəm. Daha sonra soyuducuda 1-2 saat gözlətdikdən sonra kəsib sizlərə göstərəcəm necə alındığını. Baxın, artıq mən yerləşdirmişəm. İndi isə stolmasını gözləyəcəm. Təhlükəsizlər. Artıq gördünüz kimi pendir tam hazırdır. İndi isə çıxararaq mən onu doğrayacağam. Gördüyünüz kimi mən pendirin bir hissəsini tamamilə çıxardım və çağın köməyi ilə kəsirəm. Və gördüyünüz kimi sizə daha yaxın göstərəm necə alındığını. Baxın, bu cürnə alınıbdır. Görürsünüz? Tamamilə marketdən alınan pendirlər kimidir. Yəni təbiiidir. Hazırlayın, əminəm ki, hazırladıqda siz də çox bəyənəcəksiniz. Nevli izleyiciler beğendiyseniz kanalıma abone olup like etmeyi unutmayın.